Möhtərəm qardaşlar, öncə özümə, sonra sizə uca olan Allahdan ona yaraşan şəkildə qorxmağı tövsiyə edirəm. Ən çox üzərimizdə Allah Azza və Cəllənin bəşəriyyətə göndərdiyi ən salih, Allaha ən yaxın və ən son peyğəmbər. Allah Azza və Cəllənin bəşəriyyətə göndərdiyi ən salih, Allaha ən yaxın və ən son peyğəmbərdir. Bu qısa xutbədə özümə və sizlərə Muhammed sallallahu aleyhi ve sellem'in üzerimizde olan haklarından kısa bir hatırlama olacak. Hansı ki Allah Azze ve Celle buyurur, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz seni alemlere yalnız rahmet olarak gönderdik. O peygamber ki Allah Azze ve Celle onun ahlakı, onun tasarrufatı ve onun davranışları hakkında Kur'an-ı Kerim'de haber vermiştir. اِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Sen büyük ahlak sahibisin. Muhammed sallallahu aleyhi ve sellem'in ümmetinin üzerinde olan bütün haklarından en birincisi Peygamber sallallahu aleyhi ve sellem'i tasdiklemektir. Allah azze ve celle Kur'an-ı Kerim'de At-Tagabu suresinde buyurur: "Fe'aminu billahi ve rasulihi ve'n-nurillezî enzelnâ vallahu bimâ ta'melûne habîr." Allah'a ve onun resulüne, onun nazil ettiği nura, yani Kur'an-ı Kerim'e iman getirin, Allah sizinle ettiğinizden haberdardır. Hepsinin Allah Azze ve Celle A'raf suresinde buyurur, يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اتَّقُوا اللّٰهِ وَآمِنُوا بِرَسُولِهِ Ey iman getirenler, Allah'tan korkun ve onun elçisine, peygamberine iman getirin. Ve hepsinin Allah Azze ve Celle Fetih suresinde buyurur, وَمَنْ لَمْ يُؤْمِنْ بِاللّٰهِ وَرَسُولِهِ فَاِنَّا اَعْتَدْنَا لِلْكَافِرِينَ سَعِيرًا Kim Allah'a ve onun Resulüne iman getirmezse bilsin ki biz kafirler için şiddetli canlar yakan azaplar hazırlamışız. Peygamber sallallahu aleyhi ve sellem'i tasdiklemek, Peygamber sallallahu aleyhi ve sellem'in peygamberliğini tasdiklemektir. Onun cinlere ve insanlara gönderilmiş olduğunu tasdiklemektir. Ve Peygamber sallallahu aleyhi ve sellem'in bütün sözlerinde ve amellerinde tasdiklemektir. Ve Peygamber sallallahu aleyhi ve sellem'in son peygamber olduğuna şəksiz ve şüphesiz şekilde iman getirmektir. Aziz ve mühterem müsallamlar, Muhammed sallallahu aleyhi ve sellem'in ümmetin üzerinde olan haklarından hemçinin Peygamber sallallahu aleyhi ve selleme itaat etmenin vacibliği. Yani Peygamber sallallahu aleyhi ve sellem'in dediklerinin hamısını yerine getirmeye her son vaxt, bu da Peygamber sallallahu aleyhi ve sellem'in ümmetinin üzerinde olan haklarındandır. Allah azze ve celle Enfal suresinde buyurur. يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اَطِيعُوا اللّٰهَ وَرَسُولَهُ وَلَا تَوَلَّوْا عَنْهُ وَاَنْتُمْ تَسْمَعُونَ Ey iman getirenler! Allah'a ve onun Resulüne itaat edin. Siz onun hakkında eşittiğiniz halde ondan esma ve esma yüz çevirmeyin. Allah hemçinin Heşr suresinde buyurur. وَمَا اَعْتَقُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُوا Allah'ın peygamberi size neyi getirmişse ondan mühkem yapışın ve sizi neden çekindirmişse ondan tamamıyla çekinin. Peygamber sallallahu aleyhi ve sellem İmam Bukhari'nin ve Müslim'in rivayet ettiği hadisinde buyurur. مَنْ اَطَعَنِي فَقَدْ اَطَعَ اللّٰهِ وَمَنْ عَصَعَنِي فَقَدْ عَصَ اللّٰهِ Kim bana itaat ederse Allah'a itaat etmiş olan, kim bana itaat etmezse, asilik ederse, haddini aşarsa o artık Allah'a karşı itaatsizlik ve haddini aşmış hesap olmaz. Hemçinin hadiste gelir Peygamber sallallahu aleyhi ve sellem buyurur. Kullu ümmeti yedhulûnel cennete illa men ebâ. Kâlu ve men ye'bâ. Kâle men ata'anî dehalel cennet ve men asâni fekad ebâ. Hadisi ben Bukhari rivayet edeyim. Bütün ümmetin cennete dahil olacak. Bütün ümmetin cennete dahil olacak. İstenmeyenlerden başka. Cenneti istenmeyen diyenlerden başka. Dediler ki ya Resulallah, kim cenneti istemez? Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki, kim bana itaat ederse cennete girmiş, kim bana itaatten yüz çevirirse cenneti istememiş hesap olur. Hemçinin aziz kardeşlerim, Peygamber sallallahu aleyhi ve sellemin ümmetinin üzerinde olan haklarından Peygamber sallallahu aleyhi ve selleme ittiba etmeyin vacib olması. Yani hayatımızı
Peyğəmbər sallallahu aleyhi ve sellemin getdiyi yolları davam etdirməmizdir. Peyğəmbər sallallahu aleyhi ve sellem özümüzə nümunə tutmamızdır. Muhammed sallallahu aleyhi ve sellem özümüzə örnək tutmamızdır. Bizim örnəklərimiz nə hakimlər, nə prezidentlər, nə vəzirlər və yaxud da nə vəzifə sahibləri deyil. Bizim gerçək liderimiz, bizim gerçək örnəyimiz və nümunəmiz alemlərə rəhmət olaraq göndərilən Muhammed sallallahu aleyhi ve sellemdir. Allah Azze ve Celle Kur'an-ı Kerim'de Ali İmran Suresi'nde buyurur. قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِ يُحْبِبُكُمُ اللّٰهُ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ وَاللّٰهُ غَفُرْ رَحِيمٌ De! Eğer siz Allah'ı sevirsinizse mene itaat edin ki Allah da sizi sevsin ve günahlarınızı bağışlasın. Allah günahları bağışlayan ve rahimlidir. Hemçinin Allah Azze ve Celle A'raf Suresi'nde buyurur. وَاتَّبِعُوا لَعَلَّكُمْ تَحْتَبُونَ Peygamberleri, peygambere ittiba eləyin ki, peygambere ittiba eləyin ki, peygamberin yoluyla gedin ki, bəlkə doğru yolda olasınız. Hədisdə gəlir, peygamber sallallahu aleyhi ve sellem buyurur, مَنْ رَحِبَ عَنْ سُنَّتِي فَلَيْسَ مِنِّي Kim benim sünnemden üz çevirərsə, benim yolumdan üz çevirərsə, o benim yolumdan değildir. Hədisi İmam Buhari Müslim rivayet edir. Həmçinin Muhammed sallallahu aleyhi ve sellemin ümmətinin üzerinde olan haklarından Peygamber sallallahu aleyhi ve selleme hürmet etmeyin vacib olması, Peygamber sallallahu aleyhi ve selleme ihtiram etmeyin vacib olması ve Peygamber sallallahu aleyhi ve selleme yardım etmeyin vacib olması ve Peygamber sallallahu aleyhi ve sellemin təqdirə qoymağın vacib olması. Allah azze ve celle Fatih surasında buyurur, لِتُؤْمِنُوا بِاللّٰهِ وَرَسُولِهِ وَتُعَزِّرُوهُ وَتُرَقِّرُوهُ Size vaciptir ki Allah'a ve onun Resuluna iman getiresiniz ve onun Resuluna yardım edesiniz ve ona hürmet edip tekbire koyasınız. Ona göre Allah'a itaat iman etmek, Muhammed sallallahu aleyhi ve selleme iman etmek vaciptir, iman olması için şarttır. Ve Peygamber sallallahu aleyhi ve selleme yardım etmek, Peygamber sallallahu aleyhi ve selleme hürmet etmek, onu tekbire koymak ümmetin üzerinde vacibdir. Ve Peygamber sallallahu aleyhi ve sellem yardım meselesi aziz kardeşler hayatındayken arkasında Allah yolunda cihad etmeyiydi. Hayatındayken Peygamber sallallahu aleyhi ve sellem sünnesini insanlara tebliğ etmeyiydi. Hayattayken Peygamber sallallahu aleyhi ve sellem yakşı günlerinde de ağır günlerinde de rahatlığında da Resulullah sallallahu aleyhi ve sellem yanında sağında ve solunda ve arkasında olmalıydı. Peygamber sallallahu aleyhi ve sellem destek vermeyiydi. Peygamber'e karşı haddini aşanları cezalandırmalıydı. Peygamber sallallahu aleyhi ve sellem'e hürmet etmek ve onu bütün pisliklerden ve müncellerden korumalıydı. Ve Peygamber sallallahu aleyhi ve sellem vefat etmiş olsa da aynı hukuklar ümmetinin üzerinde devam ediyor. Bizlere bir müsamir olarak vaciptir ki Peygamberimizi müdafiye edelim. Peygamber sallallahu aleyhi ve sellem'i elimizden geldiğimiz kadar yerin meşrikine ve mağribine canıbından tutmuş şivarına her tarafta Peygamber sallallahu aleyhi ve sellem'in kimliğini açıklayan, Peygamber sallallahu aleyhi ve sellem'i ümmete tanıttıran, Peygamber sallallahu aleyhi ve sellem'in getirdiği şeriyeti insanlara adaletle tebliğ eden ve Muhammed sallallahu aleyhi ve sellem'in her zaman müdafiyesinde canımız bahasına da olsa hazır olalım. Kimlerse bugünkü günde Muhammed sallallahu aleyhi ve sellem'i pislemek maksadıyla karikatürünü çekirse, kimlerse Peygamber sallallahu aleyhi ve sellem'i pislemek için filmini çekirse, kimler Peygamber sallallahu aleyhi ve sellem'i gözden salmak için onun çizgi filmini çekirse, bunlar özlerinden başka kimse zarar edebilmezler. Çünkü Allah buyurur, وَاللّٰهُ مُتِمُّ نُورِهِ وَلَوْ كَرِهَ الْكَافِرُونَ Hatta kafirler istemese de Allah öz nurunu, öz şeriatını mütlak her yere çattıracak ve tamamlayacaktır. Onu göre siz kardeşlerim, onlar eğer cesaret edirlerse Peygamber sallallahu aleyhi ve sellem'i tehkir manasıyla karikatürünü çeksinler kinoslu filmini, biz Müslümanların üzerinde vaciptir ki Peygamber sallallahu aleyhi ve sellem'in güzel sirasını, güzel hayatını ümmete başa salak. Öz ailemizden tutmuş, öz ailemizden, evlatlarımızdan, zövcelerimizden, validelerimizden tutmuş, konum akrabamızdan, yaşadığımız ülkeden tutmuş, elimiz ve dilimiz ve sesimiz, ayağımız hara çatırsa her yerde Peygamber sallallahu aleyhi ve sellem'i tanıtmamız mütlak ve mütlak lazımdır. Peygamber sallallahu aleyhi ve sellem'in hem çünkü kardeş var, hürmetinden, müdafiyesinden
onun gətirdiyi sünnəni insanlara təbliğ eləmək, onun gətirdiyi şəriəti insanlara anlatmaq. Bu da Muhammed s.ə.v. hörmətdən, Peygamber s.ə.v. yardımdan hesab olunur. Muhammed s.ə.v.in həmçinin ümmətin üzərində olan haqlarından Peygamber s.ə.v.ə salavat və salam gətirmək. Allah Azərbaycan Hüseyin da Kur'an-ı Kerimdə buyurur, Əhzəb surəsində Ya eyyuh, innallaha və mələikətəhu yusallunu aləl-nəbi Ya eyyuhəl-ləzine əmənu sallu aleyhi və səllimu təslimə. Həqiqətən Allah və onun mələkləri Peygamber sallallahu aleyhi və səlləmə salavat gətirir. Ey iman gətirənlər, sizlər də Peygamberə salavat və salam gətirin. Peygamber sallallahu aleyhi və səlləm İmam Müslümin rivayət etdiyi səhih hədisdə buyurur, Mən salla aleyhə salatən sallallahu aleyhi bihə aşram. Kim mənə salavat gətirərsə, onun müqabilində, əvəzində Allah ona 10 dənə salavat və salam gətirər. Peygamber sallallahu aleyhi ve sellem İmam Əhməd ibn-i Həmbəlin Musnəd kitabında və həmçinin İmam Əbu Davud Sünən kitabında rivayət etdiyi hədisdə buyurur, Lə təcəalü buyurtəkum qubura. Bu hədisə fikir verin, qardaşlar. Lə təcəalü buyurtəkum qubura. وَلَا تَجْعَلُوا قَبْرِ عِيدًا وَصَلُّوا عَلَيَّ فَإِنَّ صَلَاتَكُمْ تَبْلُغُنِ حَيْثُ كُنْتُمْ Peygamber s.a.v. buyurur ki, evlərinizi qəbir sandıqlara çevirməyin. Evlərinizi qəbir sandıqa çevirməyin. Ne deməkdir bu? Qəbir sandıqda namaz qılmaq haramdır. Qəbir sandıqda namaz qılınmır. Qılmaq namaz qəbul deyil. Peygamber s.ə.v. deyir ki, ona görə evlərinizi qəbir sandığa gətirməyin. Yəni namaz qılın. Sünnə namazları qılın. Hətta evləriniz qəbir sandığa sayılmasın. Və mənim qəbirimi bayram halına çevirməyin. Harada olursunuz olun, mənə salavat gətirin. Harada olsanız o salavat mənə çatır. Başqa bir hədisdə Peygamber s.ə.v. buyurur. İmam Əhməd ibn Həmbəlin Müsnəd kitabında rivayət etdiyi həmçinin İmam Tirmizinin Sünən kitabında Peygamber s.ə.v. buyurur. Əl-Bakhiru mən zükirtu indahu və ləb yusalli aleyyə. Sizin ən pahalınız o insandır ki onun yanında mənim adım keçir və mənə salavat gətirmir. Ən pahalı insan Rasulullah sallallahu aleyhi ve sellem'in adı keçdiyi yerdə, eşitdiyi yerdə, yazdığı yerdə, danışdığı yerdə Peygamber sallallahu aleyhi ve sellem'in adını eşitdə ona salavat getirməyən. Peygamber sallallahu aleyhi ve sellem, əziz qardaşlarım, Peygamber sallallahu aleyhi ve sellem'in hansı yerlərdə salavat getirirsə, ən geniş bu məsələdən danışan alimlərdən biri Şeyhülislam İbn-i Qayyim rahmetullahdır. İbn-i Qayyim Rahmanullahın Cəlahul Əfham adında kitabı var. O kitabda 40 bin yerdə Peygamber sallallahu aleyhi ve selləmə salavat getirməyin sünnə olmasına dair xatırlama edir. Bunların hamısını bu xütbədə zikr eləməsəm də hansı yerlərdə daha əfzəldir Peygamberə salavat getirmək deyə bir neçəsini İmam İbn-i Qayyimin zikr etdiyi yerlərdən sizlərə xatırlatacağım. Onlardan birincisi Peygamber s.ə.və salavat gətirmək məscidə girərkən, məsciddən çıxarkən və dua edərkən və cənazə namazında və həmçinin Safa və Mərvə dağında, həc vaxtında və həmçinin əzandan sonra, həmçinin iqamədən sonra və yaxud da iqamə əsnasında və bir çox yerlərdə Qulda İbrahimallah gətirir ki, Peygamber s.ə.və həmçinin cümə gün Peygamber s.ə.v. salavat gətirmək ən əfzəl məqamlardan biridir. Bir nəfər gəlir, deyir ki, ya Rasulullah, namaz salavatıyım, üçdə birini, yəni zikirlərim, ibadətlərim, yəni və yaxud da dinləmələr zikirlərim, üçdə birini sənə salavatla keçirəcəm. Peygamber s.ə.v. buyurur ki, artırsan sənin üçün daha yaxşıdır. Deyir ki, yarısını o zaman, deyir ki, artırsan daha yaxşıdır. Deyir o zaman, ya Rasulullah, daima sənə salavat gətirəcəm. Allah Azərbaycanlıdan diləyirəm ki,
bizləri Peyğəmbər sallallahu aleyhi ve sellemin həşr eləsin. Onun sünnəsini öyrənib, üzərimizdə olan haqlarını öyrənib və gözəl şəkildə əda etməyi nəsib eləsin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Aqqul və təsməhun və astaghfirullah azim əliyə və ləkum və lisəl muslimin min kül zəmbə fəstaghfiruhu innəhu və ləfur rəhim. الحمد لله وكفى والصلاة والسلام على نبي الله المصطفى وعلى آله وأصحابه المجتبى ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد عزيز والمحترم صلى الله في غمار صلى الله عليه وسلم تجار مزدق الله ألعنا بحقنا من بلدة مجلك ومجلك ورمزنا اختلاف olduğu zaman الله شروع مزدق olduğu zaman Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi şəriətə hökmünü qaldırmaq. Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi şəriəti həyatımızda düşdüyümüz ixtilaflarda hakim tutmaq. Bu nəyə ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin üzərimizdə olan haqlarındandır. Həmçinin bir müsəlmanın sadiq müsəlman olması üçün imanının əsaslarından biridir. Ona görə çox insanlar var ki, Peyğəmbər sallallahu aleyhi ve sellemi sevdiğini, onun yoluyla getdiyini iddia edir. Ama hökm məsələsində ixtilafın çözümünü kitab-ı sünnə məsələsində qaytarmaq məsələsində gəldikdə onun razı qaldığı şəkildə hökm sürülməyəndə etirazını bildirir və razı qalmadığını göstərir. Dində bunu demesə də qəlbində münkar edir. Halbuki küfrün ta kəndisidir bu. Çünki Allah Azza ve Celle buyurur Nisa suresində ayet fikir verin. Ayet fikir verin. İki ayet var Kur'an-ı Kerim'də bu meselenin ne kadar tehlikeli olduğunu bildiren hüküm meselesinde ikisi de Nisa suresindedir. Birincisi Allah buyurur فَاِنْ تَنَازَعْتُمْ ف۪ي شَيْءٍ فَرُدُّوهُ اِلَى اللّٰهِ وَالرَّسُولِ اِنْ كُنْتُمْ تُؤْمِنُونَ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ ذَٰلِكَ خَيْرٌ وَأَحْسَنُ تَقْرِيرًا Eğer siz bir şeyde ihtilaf edersinizse, tartışarsınızsa, mübahiseye düşersinizse, onu Allah'a, yani kitabına ve peygambere, yani sünnesine kaytarın, şerde fikir verin. Eğer Allah'a ve ahiret gününe inanırsınızsa, yani kimler Allah'a ve ahiret gününe inanmıyorlarsa, kafirdilerse, onlar hiç zaman ihtilafı Allah'a ve onun Resulü'ne kaytarmıyorlar. İman şartıdır bu. İkinci ayet fikir verin. O da Nisa suresindedir. فَلَا وَرَبِّكَ لَا يُؤْمِنُونَ حَتَّى يُحَكِّمُكَ فِي مَا شَجَرَ بَيْنَهُمْ ثُمَّ لَا يَجِدُوا فِي أَنْفُسِهِمْ حَرَجًا مِمَّا قَضَيْتَ وَيُسَلِّمُوا تَسْلِيمًا Senin Rabbine and olsun ki onlar aralarında düşen ihtilafta seni, senin getirdiğin şeriyeti hakim tutmadıkça sonra sen veren hükme razılık verip teslim olmadıkça senin Rabbine onlar iman etmiş olmazlar. O vakti Resulullah sallallahu aleyhi ve sellem'in dövründe özüne müsallam öndeyenlerden biri Peygamberin onun aleyhine kestiği hükmünden itirazını bildirerek Ömer İbn-i Hattab radıyallahu anh'ın yanına gelir. Ki Peygamberin kestiği hükmünden razı değilim. Belki sen tekrar bakarsan bu meseleye. Ömer İbn-i Hattab radıyallahu anh'ın dedi ki sen bu meseleyi ne için Peygamberi kaldırmırsan değil onu yanına gelirem. Razı değilim. Belki sen bakasan. Değil gözde gelme. Gözde. Kapıda gözde gelip sana hükmü vereceğim. Narahat olma. Ömer İbn-i Hattab kılıncını götürüp gelir. Kapını açan kimi boynunu vurur. Bir Allah Resulü'nün verdiği hükmü reddedenin hükmü bundan başka bir şey değil. Biz bilirik İslam dininde Müslümanın kalbi dökmek haramdır. Kıyamet gününe kim haramdır? Onu gösterir ki Ömer İbn-i Hattab radıyallahu anh'ın emeli
Allahın Rasulunun hükmünü rədd edən kafirdən başqa bir şey deyil. Ona görə bir müsəlman olaraq həyatımızda olan bütün sıxıntıları, bütün mübahisələrin hökmünü şəriətə qaldırmadıqca və şəriətin verdiyi hökmə təslim olmadıqca kimsə özünə aldatmasın. Və biz müsəlman hesab olmazdı. Ona görə siz qardaşlarım, peyğəmbərlər, peyğəmbər sallallahu əleyhi və səlləm olan imanımızın əsaslarındandır. Allaha olan imanımızın əsaslarındandır. Peyğəmbərə olan hörmətimizin, sevgimizin əlamətlərindəndir ki, onun gətirdiyi şəriətə tamamilə təslim olaq və onunla həyatımızı düzəldərək, libasımızdan tutmuş həyat tərzimizə kimi nə əlimizdən gəlirsə bacaraq, nə o zaman həm dünyada xoşbaxt, həm ahirətdə hüzurlu olarız. Bugün Rasulullah sallallahu aleyhi ve sellemin ümmətindən olan bəzi insanlardan törənlər, dində icazə verilməyən əməllər sayəsində İslam ümməti bir çox şeylərdə nəcələnmişdir. Bəzi insanlar var ki, zahiri müsəlman olduğu, bəlli olduğu halda etdiyi əməllər İslamın əleyhinədir. Müsəlman qan axıtmaq, ictimai yerləri partlatmaq və onun uşağa, qadınlara acımamaq, terror aktları törətmək, bunların hamısı müsəlmanlar tərəfindən, müsəlmanın dəyərlər tərəfindən törəndiyi üçün bir çox müsəlmanların da adları bu şeyə görə ləkələnir və bunun özü də dindən kənara olan hərəkətləri etmək də Allah'a, onun Resuluna və müminlərə xəyanətdir. Allah səni özəl edən gözəl adları ilə, uca sifətləri ilə diləyirəm ki, həyatını Resulullah sallallahu əleyhi və səlləm gətirdiyi şəriət üzrə düzənləyənlərdən etsin bizləri. Amin. Və bizləri Muhammed sallallahu aleyhi ve sellem de haşk etsin. Abu Bakr radıyallahu anh ile Ömer ibn-i Hattab, Osman ibn-i Affan, Ali ibn-i Ebi Talib radıyallahu anhum ecmain, onlar da bizi haşk eylesin. Allah sana göre bizleri şehitlerle, salihlerle, alimlerle haşk eylesin. Müslüman olarak yaşatsın. Mümin olarak huzurla göçmeyi nasip eylesin. Ve bizleri asla ve asla dünya çöp-çöpüne imanımızı satanlardan, dinimizi satanlardan etmesin. Allah sana göre bizlere izzet versin. Dünün düşmanlarının şerrinden, fitnesinden ve böhtanından Allah bizleri ve yeryüzünde olan bütün müsallamları korusun. Hasta müsallamları Allah şefa versin. Bağda olan müsallamları Allah kömeylesin. Hasta müsallamlar ki hastadırlar. O müsallamlar tenziye çekilirler. Allah onları acilen tezlikle şefa versin. Esirlikte olan müsallamları Allah azad eylesin. O müsallamlar ki borç içindedir. Borç onların dönünü bükür. Allah onlara borçlarını ödemesi için yardım eylesin. Resulullah sallallahu aleyhi ve sellem'in sahip olduğu kıyamet günü görsel kulağından doya doya içmeye nasip eylesin. Allah azze ve celle ben dileyen o kesler ki müsallamlara karşı dinle dururlar. Müsallamlara karşı zarar vermek için Kur'an tökürler. O kesler ki müsallam ümmeti dağıtmak için tedbir görürler. Allah azze ve celle onları kazdıkları gölün içine salsın. Allah onları kazdıkları gölün içinde bulsun. Allah onları öz durdukları torun içine salsın. Ve İslam düşmenlerini Allah öyle bir hava salsın ki onlardan sonra gelen, onların cildinde olan, onları simasını taşıyan dinsizlere ibret olsun. Kulüme tesmaun ve sallallahu ve sellem ve barik ala nebine Muhammed ve ala alihi ve sahbihi ecmain. İhlasla.com saytı tarafından təqdim olundu.